Sərhəd xəttlərinin müəyyən edilməsi istiqamətində Azərbaycan ordusunun həyata keçirdiyi tədbirlər bütün Ermənistanda siyasi və hərbi arxitekturanı alt-üst edib. Bu barədə konkret nöqtə zamanında beynəlxalq məsələlər üzrə şərhçi Əziz Əlbəyli fikir səsləndirib. O bildirib ki, 39.33.36 şimal enliyi, 46.02.37 şimal uzunluğu koordinatlarında yer alan İşxanasan dağı dəniz səviyyəsindən 3555 metr hündürlükdə yerləşir. Hazırda Azərbaycan ordusu bu nöqtədən bütün Zəngəzur və Laçın rayonuna nəzarət əl alıb. Ayrılıqda isə bu coğrafi mövqe Azərbaycana Şahbuz-Laçın arası qısa yolu nəzarət almağa imkan verib. 1. Laçın yolu ilə hərəkət edən bütün erməni qüvvələrini nəzarət altında almaqla Azərbaycanın Xankəndindən keçən Qırmızı Bazar Şuşa yolunun təhlükəsizliyini təmin etmək. 2. Qaragöl istiqamətində Göyçənin Şorca kəndinə doğru asılan sərhəd irəliləmələri ilə sərhəd boyunca tandem təşkil etmək. 3. Ermənistanın içərisinə doğru 10 kilometrlərlə qoşunların hərəkətini nəzarət almaq və atəş zərbəsi altında salmaq. Bölgə Ermənistanın SSRİ qurulanda onlara keçib. 1918-ci ildə əhalisinin soyqırımına məruz qalıb. SSRİ dövründə əhali tamamilə türklərdən ibarət olub. 1987-ci ildə 466 nəfər azərbaycanlı yaşayıb. 1988-ci ilin noyabr ayında kənd sakinləri Ermənistan dövlət tərəfindən qovulublar. İndi kənddə ermənilər yaşayır.